evi mən yad adamdan evləmişəm. Qohumdan yox. Cəmaat əmi qızı, əmi oğlu belə alırdı. Bu bizdə ədət idi. Əmi qızı ola-ola qıraqdan almaz idi. Elə idi. İndi də arada çıxır elə. Vallah var idi, öküz də kəsib, iki musiqlə zurna qalib. O dağra zurna ilə toy yapardı. Mənim toyda elə olmuşdu. Məsədin qəraşu qibil mu'rulab Mu'ruzə Gəlini bizdə payton, payton var idi. Paytonla da aparırdı. Yoxsullar arabayla da aparırdı. Atla da aparırdı. Sonra maşına başladı. Mən atla gəlmişəm.